Salam, hörmətli tamaşaçılar. Efirdə ITV Xəbərin saat 8 olan buraxılışıdır. Münaqişə artıq keçmişdə qaldığından azad olunmuş ərazilərdə 20 qəsli tikinti işləri həyata keçirilməkdədir. Azərbaycan müasir şəhərsalma üsulları, ağıllı şəhər və ağıllı kənd konsepsiyalarını tətbiq edərək sıfırdan yeni şəhərlər və kəndlər inşa edir. Bunu Prezident İlham Əliyev BMT Baş Assambleyasının 76-cı sessiyasının illik ümumi müzakirələrində video formatda çıxışı zamanı deyib. Dövlət başçısının sözlərinə görə sülh və əməkdaşlığa xidmət edən sahələrdən biri də nəqliyyat layihələridir. Münaqişə başa çatdığından Azərbaycan Ermənistanla sərhədlərin delimitasiyası və demarkasiyası, bir-birinin suverenliyi və ərazi bütövlüyünün qarşılıqlı şəkildə tanınması prinsipi əsasında sülh sazişi üzrə danışıqlara başlamağa hazır olduğunu artıq bəyan edib. Belə bir saziş regionumuzu sülh və əməkdaşlıq regionuna çevirə bilər. Lakin biz hələ də təklifimizlə bağlı Ermənistandan müsbət reaksiya görməmişik. Sülh və əməkdaşlığa xidmət edən sahələr Lərdən biri nəqliyyat layihələri ola bilər. Bu kontekstdə Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası və Türkiyə ilə birləşdirəcək Zəngəzur dəhlizi regionumuz üçün yeni imkanlar yaradacaqdır. Azərbaycan Cənubi Qafqaz regionunda yeni reallıqlar yaradıb və hər kəs bunu nəzərə almalıdır. Ermənistan regional əməkdaşlıq və qonşularına qarşı qanunsuz və əsassız ərazi iddiaları arasında seçim etməlidir. Beynəlxalq ictimaiyyət bu mənada müsbət rol oynamalı və sülhün alternativinin olmamasını dərk etmək üçün Ermənistana çağırış etməlidir. Ermənistanda revanşizmin və onun silahlandırılmasının birbaşa və ya dolayı şəkildə dəstəklənməsi cəhətlərinə son qoyulmalıdır. Ümid edirik ki, çoxdan gözlənilən sülh, təhlükəsizlik və sabitlik nəhayət Cənubi Qafqazda bərqərar olunacaq. Azərbaycan regional sülhə və inkişafa töhfə verən, onun gücləndirilməsinə xidmət edən ardıcıl səylərini davam edəcəkdir. Azərbaycanın işğaldan azad olunan ərazilərində yaşıl enerjinin yaradılması və inkişafına dair bir sıra layihə ilkin olaraq təsdiqlənib. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Azərbaycanda xarici biznes mühitinin sorğusu 2021 adlı müstəqil hesabatının növbəti nəşrinin təqdimatında çıxış edərkən deyib. Nazirin sözlərinə görə hazırda bu istiqamətdə digər layihələrin də icrası nəzərdə tutulur ki, onların da üzərində danışıqlar aparılır. Bundan əlavə Mikayıl Cabbarov növbəti həftələrdə Azərbaycanda daha bir ixtisaslaşmış sənaye zonasının açılacağını bildirib. Yaşıl enerji ilə bağlı təsdiq olunan layihələr offshore və onshore formatında olacaq. Əlbəttə, qanunvericiliyin təkmilləşdirilməsi də paralel olaraq aparılır. Bu da eyni zamanda orta ölçülü investorlar üçün çıxış yaradır. Bugün iqtisadi zonalarda bizneslərə dəstək verməyə hazırdır. Ölkənin qeyri-neft ixracının müəyyən faizi xüsusi sənaye zonalarının payına düşür. Bu rəqəm sürətli şəkildə artır. Bugün ölkənin qeyri-neft sektorunun artım dərəcəsi təqribən 51%-ə yaxındır. Davam edirik. Elbrus dağına qalxan 19 turist 5000 metr yüksəklikdə çovquna düşüb. Xilas edicilər 14 nəfər turisti xilas ediblər. Onlardan 8-nin vəziyyəti orta ağır qiymətləndirilib. 5 nəfərin həlak olduğu bildirilir. Dağa qalxan qrupun 17 nəfəri turist, 2 nəfəri isə bələdçi olub. İldə davam edən koronavirus pandemiyasına görə Nobel mükafatları laureatları vətənində veriləcək. Bu barədə Nobel fondunun icraçı direktoru məlumat verib. Mükafatın laureatları oktyabrın 4-dən 11-nə dək açıqlanacaq. Təqdimat isə dekabrın 10-na planlaşdırılıb. Saat 8 olan xəbərləri çatdırdıq. Sağ olun, salamat qalın.